Böyle bir cümle var idi. Carpe diem. Ne demektir carpe diem? Anı yaşa. Yani, bakın, keçmişdə baş verənlər o an üçün aktual idi, mühim idi. Gələcəkdə baş verənlər o an üçün aktual olacaq, mühim olacaq. Bizim üçün ən mühim olan, ən vacib, hər zaman mühim olan indiki anımızdır. Nə deyilir buna? Anı yaşa, carpe diem. Gələcək görən var mı? 10 il sonra nə olacaq bilən var mı? Elm hansı istiqamətdə gedəcək bilən var mı? Yoxdur. Yox, deyirik ki, biz uşaqlarımızı gələcək yetişdiririk. Olan da sən 5 il sonra nə olacağını bilmirsən. Nə bilirsən, nələr keşf olunacaq, nə bilirsən, yer kürəsini nələr gözləyir, hansı olacaqdır. O zaman biz və siz uşaqlarımızla nə yaratmalıyıq? Maraq. Maraq hissini yaratdığınız müddətcə uşaqlarımız gələcəkdə hansı problem içərisində olurlarsa olsunlar, onlar mükəmməl şəkildə o reisin üstündədirlər və öz yollarını tapacaqlar. Bütün pedagoginin, bütün müəllimlərin tək istiqaməti uşaqlarda marağı yaratmaqdır. Yüksək bir qalaya gedən insanlar yalnız vurma pilləkənlərlə çıxmaq olar, çətinliklər mövzusunda. Yəni, çətinliklərlə qarşılaşın, yüksək bir binamız varsa, bir dağ varsa, ona belə qalxan, bəllim, elə bir şey yoxdur. Deyir, ilanlar sürünərək qalxar bu dağın zirvəsinə, qarxanlar uçaraq. Fərqi var mı? İkisi də zirvədədir. Zato, üstü oradadır. Milli sözünüzdə deyil mi? Zato. Hər kəs başa düşdü? Demək ki, millidir. Zato, hər kəs oradadır, zirvədədir. Yəni, nəticəyə yox, nəticəyə baxmaq lazımdır burada. Eyni cinsdən olan ağaçları görürsünüz, bitkiləri görürsünüz. Müxtəlif mühitlərdə müxtəlif cür olur. O, quru, səhradan, quru, səhrada olan tək tənə ağac var orada bitirdi. Bir də eyni ağac yaşıllıqların çəmənin içərisində bitir. Hansı daha mükəmməldir görən insanlar? Yəni, quru bir vadidə bitən mi, yoxsa orada bitən mi, daha dözümlü olur? Quru bir vadidə bitən daha mükəmməldir, daha dözümlüdür. Yoxsa o birisi mama uşağı, küləysən kimin, tıq, getmiş oldum. Yəni, çətinlik görməyən, naz neymət içərisində böyüyən tələbələrimiz varsa, buna biz nə deyirik? Dipçək bitkisi şagirdləri. Dipçək bitkisi şagirdləri, dipçək bitkisi tələbələri, dipçək bitkisi olan insanlar, naz neymət içərisində böyüyənlər, cüzi bir şəkildə problemli olan kimin, Firon bir neçə əsr ömür sürdü. Firon bir neçə əsr ömür sürdü. Və ömrünün o hissəsinə qədər də baş ağrısı belə olmadı. Başının ağrısına, naz neymət içərisində böyüdüm. Çətinlik görmədi. Və nəticədə özünü Tanrı zənn elədi, Allah zənn eləməyə başladı və özünü Tanrı elan etdi. İşin təhlükəli şeyini görürsünüz da, yəni nəticə itibarilə gözən insanlar, insanın saadətə ehtiyacı olduğu qədər də nəyə ehtiyacı var? Bədbəxtliyə də ehtiyacı var. Saadət ehtiyacımızdır, əla, xoşbəxtlik. Amma onun qədrini bilməmiz üçün də bizim bədbəxtliyə də ehtiyacımız var. Bunu kim deyibdi? Viski. Hansı viski? Dost viski. Yəni, Dostoyevski. Oldu mu? Bu çox-çox önəmlidir. Və ən gözəl duyğulardan birisi də nədir? Ən gözəl duyğulardan birisi də nədir, gözəl insanlar? Vəfa duyğusudur. Vəfalı olun istər universitetinizə qarşı, istər bir-birinizə qarşı, gələcəkdəki, keçmişdəki müəllimlərinizə qarşı. Vəfa. Adı vəfa olan var mı? Bir mat verək ona. Var mı burada adı vəfa olan? Hocam, mənim adım Hüseyindir, amma cəmat vəfa deyil, eləmi? Vəfa, dost iqlimində yetişən güllərdəndir. Vəfa, arda yetişən güldür, dost iqlimində yetişən güllərdəndir. Deyir ki, vəfa yox, əhdə hörmət heç, əmanət lafzı bir məqlul, yalan raiç, xəyanət mültəzəm hər yerdə haq məçul. Mənə haqdan nida gəldi, gəl ey aşiq ki, mahrəmsin. Bura mahrəm məqamıdır, səni əhli vəfa gördür. Bir dost bir vəfa, fələk bir rahim, dövran bir sükun. Dost bir vəfa, fələk bir rahim, dövran bir sükun. Dərd çox, dərman yox, düşmən qavi, tali, zəbun. Yəni, dərd çox, həm dərd, dərdimizi danışacaq dostlarımız çox az, dövran, fəhli dövran. Nə bilin, tali biraz bizə fərqli bir yerə gətirdi. Bu yolda gözəl insanlar, sizə uğurlar arzulayırıq.